Qardaş, nə yaxşı şlyapan var. Yer elə, sən yaxşı adam deyilsən. Hə, ürəyini yemə, 2 manatını verəcəyəm. Hə, yekə olansan, hə, mən pul adı çəkdim. İstəyirsən 2 manat da verim. İş pulda deyil, iş vinimatinli olmaqdadır. Adamlar gərək bir-birinə vinimatinli olsun. Sən mənə vinimatinli olarsa, mən də sənə. Düzdür. Davud, bir şey başa düşmürəm. Bu danışıq niyə lazımdır? Ara, sən mənim dostumsan. Harada işləyirsən, hə? Ət kombinatında. Bir dəfə də olsun gəlib demişsən ki, hə, Davud, köpək oğlu, sənə qalbasa saç getirmişəm. Al, vur bədənə. Eləməmsən ki, iş onda deyil, istəsəm özüm də alaram, pulum da var. Amma sən gətirsən, bilərəm ki, dostum gətirib. O da məni də sayır da. Davud, sən belə şeylərdən dilxor olma. Sənin üçün saçka götürüm ki, özü lap təzəsindən. Ay sağ ol. Hə. Bax, bu oldu kişi söhbəti. Qanan oğlana can qurban. İndi gətirməsən deyə ağavala can lazımdır. Ara Murad, mən sən yaşlarında bilirsən, bu məhəllədə nələr eləmişəm? Davud, bütün məhəllə bilir ki, sən mən yaşlı olanda nələr eləmişsən də.